panelimizin spikeri Anar Bey'den panelimize devam edelim. Buyurun Anar Bey. Anar Bey bize demeli orta təhsil müəssisələrində gələcəyin insanı ilə bağlı hansı işler görülür, hansı işler görüləcək, onunla bağlı məlumatları verəcək. Buyurun Anar Bey. Salam, değerli dostlar. Yox, orta təhsil müəssisələrində gələcəyin insanlarla bağlı nə iş görülür, onu biz təqdim eləməkdə çətinlik çəkəcəyik. Mən hamımızın bu məsələyə bir baxış açısı haqqında danışmaq istəyirəm. Bizim dəyərli həmkarlardan xahiş edəcəyim, bizim təqdimatı yerləşdirsinlər ki, mənim nitqim... Burada mı? Mənim nitqimə bir qədər rənc qatmaq mümkün olsun. Ah, var. Cabir Bəycili dəvət eləyəndə fikirləşirdim ki, görəsən bir belə HR-ın qarşısında çıxış eləmək necə mümkün olacaq? Yavaş-yavaş gəlirdim, insanlarla görüşə-görüşə görürdüm ki, yox, bu zalın yarısını tanıyıram. Elə də çətin olmayacaqdı. Bir qədər rahat olacaq. Daha sonra spikerləri görəndə başa düşdü ki, yox, bir qədər də çətin olacaqdı. Deməli, dəyərli həmkarlar, təhsildə işləyənlərin hamısı vaxtı ikən dünyanı dəyişmək istəyən insanlardır. Əssalam, dəyişə bilməyəcəyini başa düşüb, yavaş-yavaş o səviyyədə gələnlər var, özündən başlamaq istəyir. Günlərin bir günü başa düşür ki, özündən başlamağın da yolu özünün gənc versiyasından başlamaqdır, ona da gecikibdir. Ona görə məktəbdə bu işin altına əl qoymuşlardan olur. Onların hərəsinin öz kapasitesinə görə çabaları olur da. Və hamı bu işin öhdəsindən bacardığı kimi gəlir, amma təhsilin və ictimaiyyətin qarşısında duran problem artıq Cəbiş müəllimlər səviyyəsindən böyük bir sistem səviyyəsinə çıxmaqdır ki, bugün Elm və Təhsil Nazirliyi və təhsil baş bilənləri, təhsil icması bu işin ətrafında gücünü səfərbər eləyiblər. Biz niyə gələcək haqqında düşünməliyik? Çünki bugünə fokus olmaq bəlli bir problemi yerində həll etmək deməkdir. Gələcəyə fokus olmaq istə, bilmirsən nəyə fokus olasan, amma cəhdlərini daha effektiv səviyyəyə gətirib çıxartmağın bir yoludur. Deməli, bugün zaldakı əməkdaşların, bizim həmkarlarından soruşsaq neçənci ildir, bizim şagirdlərimiz kimi onlar da deyəcəklər də 2023-cü il. Bax, bütün digər ixtisaslara bəlkə bu ait ola bilər, amma HR-lara yox. Ümumiyyətlə, insan amili ilə işləyən adamlara yox. İndi hal-hazırda bizim üçün 2027-ci ildir. Niyə? Çünki burada oturan insanların hamısı 2019-da, 2020-də hansı işləri görüblərsə, özü üzərində, ətrafdakılar üzərində, məhz onun nəticəsi olaraq burada oturublar. İndi isə siz etdiyiniz işlər 2027-yə yansıyacaq, 2027-yə təsir göstərəcək. İstər övladınla işlə, istər ətrafdakı insanlarla, istər kadrlarla. Və bu nə deməkdir? Bu o deməkdir ki, biz istəsək də, istəməsək də yaxın gələcək haqqında düşünmək məcburiyyətindəyik. Biz istəsək də, istəməsək də gələcək gəlir. Ya biz onu yersiz qoyuruq, o bizə yiyəlik eləyir, ya biz... Nəyisə götür-qoy eləmək istəyirik. Pandemiya hamımız üçün yaxşı dərs oldu ki, sən saydığını say. Hə, çoxlarımız deyə bilərik ki, bu necə mümkündür, bilmirəm, qabaq strateji planlar 4 illik idi, çətin olacaq bunu eləmək. Həmkarlar, mən sizə sadə misal gətirim. Siz bu dahi gələcək görmə prosesinin dünyada ən mükəmməl modelinin içərisindəsiniz. İmumilli liderimiz 30 il, 50 il, 40 il bundan qabaq planlaşdırdığı, qoyduğu əsası bugün biz şahid oluruq. İndi ümumi liderimizin 100 illiyidir. Biz o möhtəşəm 100 illiyin içərisində yaşayırıq. Amma çoxlarımız elə bilir ki, bu belə bu günlərdə öhdəsindən gəldiyimiz çətinliklərin nəticəsidir. Xeyr, bu bir insanın özündən sonra da qoyub getdiyi ideya və planların həyata keçirilməsi alqoritmlərinin nəticəsidir. Dəyərli həmkarlar, biz çoxluğumuzla, şagirdlər mənə nə öyrədib, sabaha əli boş gedirik, boşdur, yoxdur. Və biz gözləyirik ki, sabah bizə nəsə verəcək. Sizə bir misal gətirim, kollegi olaraq bir qərar qəbul eləyəsiydik ofisdə, idarədə. Belə şöbə rəhbərləri idi əvvəl işlədiyim yerlərin birində.
hamımız ora yığılıb brainstorming eləyirdik, beyin həmləsi eləyirdik ki, bu işin öhdəsindən necə gələk, necə eləyək ki, köçürtməsinlər, bax bu işarələr olmasın, onlar möhtəşəmdirlər də, şagirdlər bir-birinə. Hələ də mən mövzunu tutamamışam ki, onlar sualların cavablarını belə ötürürlər, amma sualın nömrəsini necə ötürürlər ki, 27-ci, 26-cı sualın cavabıdır. Bu mövzunu tutamamışam hələ. Adamlar da möhkəm dururlar, açılmırlar ki, necə eləyirlər bunu, niyə xeyir ol açılsınlar. Biz bunu fikirləşirdik, şagirdlərdən biri adının sirr olmasını istəyir, dedim, istifadə eləyəcəm adını, güldü. Dedim ki, niyə gülürsən? Dedim ki, sizin mövzu gülməlidir. Dedim, niyə? Dedim, niyə hamılıqla yığılıb bunu müzakirə edirsiniz? Niyə tək-tək bunu çözməyə çalışmırsınız bizim o yollarımızı? Dedim, necə axı, bu kollegialdır, liderliyin əsası bundan ibarətdir ki, bir adam bir söz deyər, o birisi ağıllı deyər, müəllimlər çoxdur, biz götür-qoy eləyirik, yenə gülür. Dedim, niyə gülürsən? Deyir, çox gülməli görsənirsiniz. Adamın verdiyi cavab həqiqətən də mənim necə gülməli olduğumu göstərdi. Onlar möhtəşəmdirlər. Ya biz onlara ayaqlaşırıq, ya onları əli boş göndəririk, yoldaşlar. Çox az vaxtımız var bunu eləməyə. Estafeti ötürən adama bənziyirik. Ötürməyə estafetimiz olsa da o qaçacaqdır. Olmasa da o qaçacaq. Adam məndən soruşdu ki, biz tək-tək imtihanı həll eləyirik. Tək-tək və buna görə qiymət alırıq. Eləməlisiniz. Başqasından köçürsən, zaten onun bilini götürmüş olursan. Deyir, bəs siz niyə problemi cəmi şəkildə həll eləməyə çalışırsınız? Niyə biz imtihanları 3-3, 4-4 birləşib vermirik? Niyə bizə imtihanlarda komanda şəklində yığılıb, qarşımıza qoyulan məsələni, riyaziyyat məsələsidir, kimya məsələsidir, fizika məsələsidir. Niyə biz 3-4 nəfər onu həll eləyə bilmirik? Və əgər bu model, tək həll eləmə modeli belə mükəmməldirsə, niyə onda siz idarəçiliyi komandanın üzərində qurursunuz? O yenə güldü, amma mən daha gülmürdüm. Adamların baxış bucağı başqadır, biz baxış bucağının qarşısını alırıq. Minecraft kim bilir nədir? Minecraft. Əlini qaldırsın, Minecraft. Mən bu yaxınlarda qızım gəldi ki, hatta bəs Minecraftda 5-dən, 3-dən gör, nə inirsən? Biz oradan nə salmaq istəyirik? Mən bunlarla mübarizə apardım ki, Minecraftda pul, o nətər internetdə səndən pul alırlar. Deyəcə, bax ki, maraqlıdır. Minecraftın içində girdim, baxdım, elə bil ki, Mario'nun 0-cu versiyası var, 0-cu versiyası. Belə bir interfeysə malikdir, nə bilim, olan tulları çox belə bəsitdir, camat artıq 3D-də yığır. Biraz baxdım, gördüm, həqiqətən də sərişdə formalaşdı, şəhər qurursan, nə bilim, nə inirsən. Baxdım, dedim, axı, bu səni necə cəlb eləyir? Deyim, mənim ona sənə cavabım var, bilirdim ki, sən bu sualı verəsən. Sən futbol oynamağa xoşlayırsan, PES. Dedim, bəli, deyir, indi oynayırsınız 3D-də, PES təzə çıxanda hansı formadaydı? Belə, çox belə pis bir adamlar var idi futbol. O təkmilləşib. Qızım deyir ki, mən gözləyə bilmərəm ki, bu təkmilləşsin ki, mən bunu sevim. İndi bu məni cəlb eləyir. Adamlar başqa kafaya, başqa başa malikdir. Biz fikirləşirik ki, biz əlimizdən gələn edəcəyik ki, bax onları saxlayaq, tutaq belə. Möhkəm ki, o maraqsızdır bunlara və o maraqsızlığın arxasında məntiq durur. Ayaqlaşmaq, Elm və Təhsil Nazirliyinin bu gün üzərində, platformanın üzərində iki möhtəşəm addımı var. Addımlarının birini hamımız bilirik. Hamımız bilirik, həyata keçirmək qalır. Bunun adı kurikulumdur. Addımlardan ikincisi, layihə təfəkkürü. Bugün artıq Elm və Təhsil Nazirliyinə əlavə olaraq bir çox nazirliklər grant layihələr elan edirlər. Bu nə deməkdir? Bu demək ki, onlarda layihə təfəkkürü, blitz, artıq tez bir zamanda nəticə əldə etməyin. İndi sual ondan ibarətdir ki, biz onlara yalnız akademik bilikləri veririksə, yaxşı da bu əladır. 11 il biz onlara akademik bilikləri veririk və biz niyəsə fikirləşirik ki, məktəbin dərdi məktəbin dərdidir, valideynin dərdi deyil, icmanın dərdi deyil, cəmiyyətin dərdidir. Yox, yoldaşlar, bu hamımızın dərdimizdir. Hamımızın həll eləyəcəyimiz işdir və bu problem deyil. Çünki bu heç vaxt həll olunmayacaq, daim həll olunur, daim həllə doğru gedir, həllər yeri olmalıdır. Biz fikirləşiriksə ki, təhsil hansısa problemin öhdəsindən götürüb bir dəfənlik gələcək və o problem bir daha olmayacaq, bizim yanlışımız var. Biz daim həll eləyən yerdəyik. Ona görə problemsizlik bizi daha çox qorxutmalıdır. Nəinki problemin olması. Sizə indi biraz siz haqqında danışım. Mənə görə insanlarla işləyən insanlar 3 növə mənim aləmində bölmək olar və ya 3 mərhələyə bölmək olar insanlarla işləməyin. Amma bəzilərimiz hansısa mərhələdə ilişib qaldığımıza görə
Onları mən elə növ kimi götürürəm. Fərqi yoxdur. Bu ana olsun, ata olsun, müdür olsun, HR olsun, məktəb olsun. İnsanla işləyirsənsə, bu üç yolun içindən keçirsən. İndi də Azərbaycan o qədər möhtəşəm bir zamana düşübdü ki, hansı vərəqi qaldırırsansa altında insan var. Hansı rəqəmi oynadırsansa altında insan var. Verdiyin qərar da insana görədir. Və ya insanlara görədir. Nə qədər tez bunu tutsan, o qədər də sənin ona yatırım etmək kimi bir şərəfə nail olmaq imkanı olacaqdır. Yox, sən o mövzunu geç tutduğun təqdirdə, sənə Tanrı tərəfindən, sənə dövlət bu qədər yatırım eləyib, gətirib bura çıxardıb, o şansı əldən verəsən, yatırım eləmək şansını. Nəsə ötürmək şansını əldən verəsən. Çünki sən ötürməklə qarşıya göndərirsən, ötürməklə, yalnız ötürməklə. Öz əlində tutub saxlamaq o iş deyil. O iş deyil. O saxlaya bilməyəcəksən onu. O sənin iqtidarında deyil, heç sənin yanında ilişib qalan da yoxdur. Bu üç hansıdır. Bunun birincisi ram edənlərdir. Bunlar nəyinsə öhdəsindən gəlirlər. Həmişə bir iş götürürlər, öhdəsindən gəlirlər. Belə yekə-yekə fil boyda problemlərdir. Onu yığmağa çalışırlar. Nəsə deyirlər ki, bu belə kağız kağızın içində batırlar, zənglərin içində batırlar. Ora istiqamətlilər, bura iclas görürlər. Ona vəzə nəsə eləyirlər, buna vəzə tapşırıq verirlər, düzəldirlər. PowerPointlərin içində üzürlər, Excel-lərdə batırlar. Müəllimlərlə, işçilərlə. Bu ram eləyirlər. Bunlara baxırsan, görürsən ki, onlar haransa düzəltdilər, buranı düzəltdilər, sonra bura biraz yıxıldı, ora getdilər. Bunlar müxtəlif formatlı. Bu rəhbər də ola bilər, bu adi kredit müxəssisi də ola bilər. Hər müəssisədə girsən ki, bir nəfər qaçan var ora bura. Bax, o iş də onun üzərində gedir. Onu da heç kimə vermək istəmir. Yaxşı işçidir. Bu ram eləyəndir. Bu birinci səviyyə və birinci növdür. İkinci, bunlar necə olur? Bunlar olurlar ağıllı. Çünki bunlar həllə ünvanlayıblar. Problem var, deməli həll olmalıdır. Bunlarda daha çox olur post faktum işləyirlər bunlar. Problem yaranmazsa bunlar işləmirlər də. Bunlar problem olmalıdır ki, bunlar işləsinlər. Və o adətən problem olan yerlərə də çıxırlar. Və üçüncü, bunlar baş verənləri anlayırlar, hiss eləyirlər, dərk eləyirlər və tez reaksiya verirlər də, ani reaksiya verirlər. Elə bil, bu dəqiqə sən hansı idarəyə düşsən, sənin qarşında ən birinci sözü olacaqdır ki, tez reaksiya verməyə bacarsansa bacarsan, bacarmırsansa yox. Vaxta baxıram, bilirsiniz mənə nə gülməli gəlir. Biz tədbirə vaxt başladım. Mənə gəlir ki, ancaq spikerlərə belə vaxt qoydular. Belə ki, siz baxın, o pis insanlar mən əminəm ki, çıxış eləyəndə vaxt yox idi. Bağışlayın, amma mən sizə heç nə demək istəmirəm. Amma bizi qovurlar elə bil. İkinci, deməli, ram edənlərin əsas problemi nədir? Onlar hörmətli HR-lar. Ram edənlərin əsas problemi odur ki, onlar rekrut problemini coachinglə həll eləmək istəyirlər. HR düzgün tapır və ya kim varsa onu tapır, ən uyğun gələnini. HR-ın da dərdi yoxdur burada. Bizim burada işlədiyim təşkilatlar neçə HR-lar oturub, yanar mən, valla budur, bundan başqa yoxdur da. Sonra onu verir biz şöbəyə və şöbə yazıq o recruiting problemini çalışır illərlə, coachingdən həll eləsin. Yəni uyğun gəlməyən adamı döyəşdiyib bir yerə salmaq istəyir. Olan budur bazarda, amma o ramları biz itiririk də. O Hindistan ramları da öyle, bizim ramlarımızdır. Film olmasına baxmayın. İkinci, bu kapitanlardır. Bunlar ramla işləri yoxdur. Bunlar öncə görürlər. Bunlar problemi qabaqda görürlər və həllər hazırlayırlar. Bunlar proqnoz eləyirlər yaxşı. Çıxışlara baxırlar, nitqlərə baxırlar, çarxlara baxırlar, təqdimatlara baxırlar, hesablayırlar ki, risk hardan gələ bilər, sual hardan gələ bilər. Bunlar bilədər up level-dir. Bunlar həlləri plan A, plan B-nin içərisində olan adamlardır. Bunlar sahədə olmurlar, sahənin kənarına girirlər, çıxırlar. Bunlar o level-lardır, yuxarılardır. Bunlar ram eləyənləri yaxşı idarə eləyirlər, istifadə eləyirlər, göstərirlər. Amma ayıq başına olur. Kapitan, cəmi kapitanı, hündürdə oturur bu. Bunların əsas xüsusiyyətləri nədir? Bunlar təhlil edib, proqnoz edirlər, çətinlikləri öncədən görürlər. Bir də həlli çalışırlar, problemdən qabaq gətirsinlər. Bunların da əsas hekayəsi budur. Mən demişdimmi? Mən deyirdim belə olacaqdı. Mən bilirdim ki, axırı belə olacaqdı. Bax, mənə qulaq assaydınız, mənə qulaq assaydınız vaxtında belə olmayacaqdı. Bunlar mən demişdilər də, mən demişdimlər. Mən demişdim də hekayəsi çox olmur da. Biz 5 dəqiqə çıxış eləyir, axırda auditoriya doyma həddinə gəlir, deyir, bildik də, başa düşdük. Prosta yavaş-yavaş cəmaat başa düşür ki, bu mən demişdim, əvvəlcədən qulaq asmaq lazımdır. O konsultant qisminə keçir də artıq belə. Və üçüncü, bunlar proqramçılardır. Bu proqramistlərdir. Bunlar necə insan? Bunlar modelləşdirirlər. Bu övladını A hərfini yazmağa öyrətmir. Fikrimi çatdıra bilirəm. Bu durub qıraqdan demir ki, hə, kapitan kimi.
Ram edən kimi A hərfini yazmağı öyrətmirik. Oturub əvəzli ev tapşırıq eləmir. Bu yaxınlarda internetdə bir şey oxudu. Deyir ki, yay tətilinə ən çox sevinən valideynlərdir. Ev tapşırıqlarını bitirirlər də tay eləmirlər. Başın üstündə durub eləyən ram eləyənlərdir. Hə, sənə müəllim lazımdır, sən filan kursa getməlisən, filan yer. O kapitanlardır. Bir də var, onlar möhtəşəmdirlər. Mən 3 almışam. Ata qayıdır ki, mən bilirəm, sən 5 almağa getsəydin, mən sən o məktəbə niyə qoyurdum ki? Mən bu problemdən necə çıxım, mən bilmirəm. Mən yəni bilmirəm. Çünki problemi oxuyub, anlayıb, öhdəsindən gəlmə yolunu sən özün tapmayasansə, o problem sənə heç nə öyrətmədi ki. Zaten budur, sənin problemin var, sənə riyaziyyat lazımdır. Riyaziyyat müəllimin buna cavab vermir. Necə eləyəsən? Mən bilmirəm kommunikasiyanı necə qurarsan orada. Sənin problemin var, sən özünü müdürə ifadə eləyə bilmirsən. Mən bilmirəm sən necə eləyəsən ki, ifadə eləyəsən. Ən birinci sənin qarşına duran tapşırıq bu sualın cavabını tapmaqdır. Bu taskdır. Onlar axını izləyirlər və çalışırlar ki, yeni axın yaratsınlar. Yeni ehtiyac, yeni zərurət yaratsınlar. Və onlar böyük suallara cavab verirlər. Kiçik sualların onun işləri yoxdur. Balaca sualların onların işləri yoxdur. Fikrimi çatdıra bilərəm. Onların beynində böyük sualdır. Onların beynindəki sual budur. Məsələn deyirəm. Bu səddi aşanda elm deyir ki, elm deyir ki, bütün elm deyir ki, hərb elmi. Hücum eləyən tərəf 1-ə 3 itki verir. 3 nəfər sənin əskərin, 1 nəfər rəqibin əskərinə qarşı ölür. Elm bunu deyir, bütün elm bunu deyir. Makedoniyalı İskəndərin vaxtından bəri o bunu deyir. Elm bunu deyir. Və günlərin bir günü 10 il bundan qabaq bunun üzərində işləyən adam bayraqdar çıxır deyir ki, bu belə deyil. İndən sonra bu başqa cür olacaqdır. Və salam. Mən vaxtım bitir. O cəhd edir, yoldaşlar. Axırıncı bizim yoldaşın işi cəhd etməkdir. Onun üçün etdiyi cəhdlərin sayı vacibdir, səhvlərin yox. Çox sağ olun, çox şadam ki, buradayım. Vaxtım bitir. Təşəkkür edirəm.